zilitəm səsin bəmi kimiyəm. Məni qınamayın, siz Allah, məni qınamayın, dəli kimiyəm. Yarəm, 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 görəm o dilbərim necə oldu. Yarəm, görəm o dilbərim necə oldu. Təbib olur yaralarım, bağlara, sinəm üstün düyünlərəm, dağlara, sinəm üstün düyünlərəm, dağlara, gecə gündüz yar yar deyib onlara, gecə gündüz yar yar deyib onlara. Yarəb, görəm o dilbərim necə oldu, yarəb, görəm o dilbərim necə oldu. Yüz min təbib gəlsə neyləyə bilər? Qəm qüssə həddini aşandan sonra, qəm qüssə həddini aşandan sonra. İnsan da yansa da əyilməlidir, əyilməlidir. İnsan da yansa da əyilməlidir. Fələk tər savru çaşandan sonra, fələk tər savru çaşandan sonra.
çaşandan sonra